Etti. Ay! Buna yaxşı. Yaxşı çəkirdim. Baxın. Ayağına. Ay. Böyle şey yoktu. Beraberlikti benim üstümden geçti. Ay qardaş niyə yalan Böyle danışsan? de geçti, böyle de geçti. Dala verdim böyle de. Abi bir dəqiqə. Məndə kamerada hər şey var. Özünü özü atdım maşının. Her şey var ha. Hamı gördü. Kim gördü? Hamı. Qardaş salam mənim için bir dəqiqə olar səni. Qardaş sən düzgün adam oxuşsan. Qardaş bu kim vurdu? Özü yıxılmadı maşının üstünə. Sen vurdun lan üstüne geçme. Ay nə var vurdum? Mən içə Sen vurdun ha. Ay yaxşı ay çənə üstümə gəlsən. Yakıştır ha kamera telefon zaten. Nefesini Ayağımı babına bak. Ne oldu? Ay koparttı. Koparttı. Amer Lino. Öyle bunu. Ay konuş. Telefonum abi. Ay. Ay tamam Sen vursan ha. Oy sen vursan. Özür vurdum ben görüm her şeyi. Bacı size tamam. Ay ne yalan danıştı ki. Ay kimi yıxsan Kardeşim qardaş. geleyim. Ay qardaş. 102 nömrəsi Qardaş tadı. sizə bax bütün cəmaət də baxır. Baxın. Alo. Alo. Hala salam ay hala. Ben üstümden geçti. Ay kim aç ki? Ne yalan? Sen niye koydun? Bir de sakla telefon söndür de kardeş. Ay Bir de el kola. Söndürüm danışa. Ben neyim Söndürüm şimdi kardeş? danışa. Ayağına. Neyim ki ben kardeş? Eşti sen geçtin min kaç koy. Ay ne 7 milyonda ne var ki kardeş? Hemen. Ay yaxşı mən neyinəməliyim indi qardaş? Hiç olmasa. Hadi yani hiç olmasa adama 20 mağazını. 20 manat gəlir qardaş, gəlir Gedin sana. mağazadan kremden alıp. Şərifinizi uzaq üstünden, vermək ha. şey. Hadi. Ha ehtiyatlı ol. Ay gedin şişən götür Ha etdilər. qaqa. Ha ehtiyatlı ol. Bunlar Burada tanıyın. özünü maşının altına atanlar var. Bunları tanıyın dostlar. Baxın bax belə deyəmlər burada işləri gücləri bax. Bax cəmaatı şərləməklə məşğuldurlar. Baxın. Bax. Bax parkda oturublar, bax cəmaat şər. Ona bax. Ay! Ay ana! Ne pis yıktı beni. Ay vurdu beni. Ay bu talebe de biraz çıkımına gidi olmadı. Ay ana hadi. Ay çakıl. Ay kırdı. Ay ne? Ona bak çekil. Ay bırak getir ha. Yıkıştır ha kameranı. Yıkıştır ha. Yıkıştır ha kameranı. Bax. Bellərindən uzaq olun. Bax parkda dayanıblar, bax belə cəmaatı şərləyirlər. Baxın baba, yazıq gənc. Ona baxın. Ona baxın baba, yazıq gənc. Baxın.